deryada, deryada. Kaç dişi hem sende var. Hey dostlarım gelinler, gelinler. Benimizde meşrep var. Meşrep kızıgan yerde, kızıgan yerde. Oyun bilen edep var. Assalamualaikum, hörmətli mehmanlar. Bugün bu yerdə bizninki 3-cü qatımlıq anıtıl fəaliyyətimizə hamınızlar xoş gəldinizlər. Jiraq yaqından gələn həmmə mehmanlara biz Uyğur mədəniyyət marif birliyi namından rəhmət edirik. Hazır biz aldı bilən nömrümüzü özünüzün istiqlal marşından başlayırıq. Köpçülük hamımız ornumuzdan tursaq. Assalamu alaikum, hörmətli ata-analar, əziz mehmanlar. Assalam, hədə sınıl, akafqa, qırındaşla. Germaniya Mədəniyyət və Maarif Birliyi Uyğuriya Məktəbi tərəfindən ötküzüldüğən Mədəniyyət Gülzəri fəaliyyətimiz. Xoş gəldinizlər. Til demək, millət demək, ana til sevgisi demək, vətən sevgisi deməkdir. Biz bugünkü bu programımızı bizden vaxtsız ayrılgan ataqlı kompozitor, şair, talantlı naqşçı Kürəş Kösəninin Atlandıq deyən marşı ilə başlayırız. Biz mərhum atımız Kürəş Kösənini sığınıb əsləyimiz. Onun naqşılarını süyüb anlayımız və ögünümüz. Kürəş ölməydi. Mana bu, Kürəş Kösəninin yarqın şuarı. Bundaq Kürəş ruhi bizgə daim ilham və mədəd. Şiir Kürəş ölməydi. Abduri Pəridə Niyaz, mikrofon aldı da Məriyəm Tursun. Kürəş ölməydi. Ölməydi bu batur Uyğur oğlanı. Qəlbimiz törüdə turudu əbəd. U vapa misali şəbqətnin şami, mihriban bir ata pərzəndkə əbəd. Ölməydi bu batur Uyğur oğlanı. Yavlarının aldıda tiz pükmək turğan. Hər avaz, hər naqşa, qoya qamçıdək, düşmənlər yüzügə qəzəbdə urğan. Ölməydi bu batur Uyğur oğlanı. U vətən aşqı küyçi bulbuli. Kürəş qıp yaşıdı, kürəş tükətdi.
Üç meydu izleri seper dulduli. Ülmeydu bu batur Uygur oğlanı. Ketsim o vaktsiz bizlerini taşlap. Evlatlar daima esleydu uni. Mübarek namıda gözünü yaşlap. Sultan bulup han ötken, uygurum sen canda.
Meşrep bizning en-enevi köngül içiş paletimiz. Emde huzurunlarda usul. Melimizde meşrep ba. Usul ügötkiçi Zulkar Muallim. Usulda Enser, Arslan, Atila, Abdulaziz, Esatullah, İhlas ve Emrullah. Kılgan ni, bedel değil a utap. Alıkıl tek
Usulun köreyle. Usul ügetkici Nurgül Malim. Rollarda Melike, Şahnur, Elnure, Seltenet, Merziye, Nihal, Nayle, Hürriyet ve Elanur. Hine, huzurunla ağa isle.